Salam, hər vaxtınız xeyir. Mən Dostuq İdəm Təhsil və Tədris Mərkəzinin Azərbaycan Dili və Ədəbiyyatı müəllimi Ləman Məşidqızı. Sizə kursumuzun keçirdiyi növbəti sınaq imtahanının Azərbaycanlı suallar nizahını verəcəm. 1-ci sual. Hansı sözdə vurğu heç vaxt sonuncu hecadə ola bilməz? Bilsələr sözü. Lalələr şəkilçisi əgər ismə qoşulursa, vurğu ləllərin üzərində olur. Yox, əgər felə qoşulursa, ləllər vurğu qəbul etmir. Amma şərt şəklə, əmr şəklə və şüuru keçmiş zamanda olan feillər istisnadır. Burada da bilsələr, bilmək fel olmağına baxmayaraq, şərt şəklində olduğuna görə elə lərin üzərinə düşəcək vurğu. Yəni burada vurğu sonuncu hecadadır. Kassalar sözündə baxmayaraq ki, kassa sözü isimdir və ona lər qəbul edib, vurğu lərlərin üzərində kimi ə, qaydaya görə görünə bilər, amma xeyr, burada ların üzərinə düşə bilməz, vurğu ilk hecadadır. Çünki əgər sona düşsəydi, yəni onların üzərinə düşsəydi, onda gələ kassalar olardı. Belə bir tələffüz forması da olmadığına görə kassalar. Yəni ilk hecadadır. Nə olur olsun sonuncu hecaya düşə bilməz. Bel qalsın. Satirik ə, satirik sözü vurğusuna görə mənası dəyişən sözdür. Satirik də ola bilər, satirik də ola bilər. Ə, ona görə burada sonuncu hecadı olma ehtimalı var deyə C variantı da olmaz. Garanfil bir mənalı sonuncu hecadlı vurğu. Çünki ilk də olsa qaranfil, ikidə olsa qərənfil, amma biz qaranfil şəklində tələffüz edirik deyə, deməli sonuncu hecadadır. Bu da 7. Mifoloji. Mifoloji sözündə loji şəkilçisi harda varsa, vurğu lojinin isində olur. Yəni bir mənalı. Mifoloji də də deməli sonuncu hecadı olacaq. E variantı da alınmır bizə heç vaxt sonuncu hecadı olmaz istədiyinə görə kassalar sözünü götürürük. Nə olur olsun bu sözün e, ların üzərinə düşmə ehtimalı yoxdur vurğun. Ona görə doğru variant B variantı. 2. Dostluq sözünün fonetik təhlilini bağlı səhfi göstərim. Əvvəlcə dostluq sözünün e, tələffüsünü yazaq. Deməli olacaq dostluq şəklində. Niyə? Çünki sözümüzün kökü dost sözüdür və kökündə s t hərfləşməsi var. Qayda var idi. s t, f t, ş t, x t hərfləşməsi harda varsa, yəni sözün sonunda samitlə başlanan şəkilçi gələndə t-lar həmişə tələffüzə düşür. Niyə düşür? Çünki düşməsə, burada 3 dənə samit yanaşı gələr. s t l Mənim dilim intisaiq aqultativ dil qrupu olduğuna görə, yəni melodiklik xassəti bu dilə, saitlərin varlığı vacibdir deyə, mənim üçün çətindir üçdən samiti bir nəfəsə birdən tələffüs eləmək. Üstəlik iki samit yanaşı qar gəlib, üçüncüci ciyinə ötürədir. Və mən e, burada tələffüzümdə ya arıya sait artırmalıyam ki, rahat tələffüs eləyim, ya da ki, hansısa samiti qurban verməliyəm. Və bu qaydada həmişə t samiti düşür. Deməli, ona görə t samiti tələffüsə düşdü. Sözün sonunda q ilə bitirsə, bir mənalı təkaldə o x kimi tələffüz olunur. Ona görə t düşüb q da x kimi tələffüz olunub. İndi səhfi istəyir. Sözdə incə saitlər işlənməmişdi. Bəli, o və u hər biri qalın saitlərdir. Vurğu birinci hecada deyil, düzdür? Çünki sonuncu hecadadır. Sözdə saitlərin sayı sahi, samitlərin sayından azdır. Bəli, 2 dənə saitim var, 4 dənə samit var. Sözdə 3 cingiltili, 1 kar samit işlənib. Baxaq. D və l cingiltilidir, amma s və x kardır. Yəni 2 kar, 2 cingiltili samit işlənib. Ona görə D variantı artıq səhvdir. Sözün yazılışı və tələffüz arasında 2 fərqli məqam var. Bəli, 1 samit düşüb. Bir də q x-ə keçib. Başqa bir fərq yoxdur. Ona görə E də doğrudur. Bizdən səfi istədinə görə götürürük D variantı. Sonra 3 səf variantı seçin. Danışıq səsləri əmələgəlmə xüsiyyətinə görə iki yerə bölünür. E, düzdür, saitlər və samitlər. Dilimizdəki ı və ü saitləri heç bir halda uzana bilməz. ı səhiti düzdür, heç bir halda uzana bilmir. Amma eyni şeyi ü sait üçün deyə bilməyəcəm, çünki ü saitin istisna məqamları da uzanmağı var. Ügü, süni, cüzi, sürət və bunlar hər birində ü sait uzanır. Deməli heç bir halda uzana bilməz deyə bilmərəm. İstisnalar o həmin fikri pozdur. Ona görə B səhv fikirdir, B qalsın. Uzun tələffüz olunan saitlər çox zaman vurğu qəbul etmir. Bəli, çünki Belə bir şeydir ki, ümumiyyətlə uzanma ə, ərəb dili ilə bağlı bir şeydir. Yəni olan iqlimindən səslər uzanır. Biz də bu sözləri onlardan götürülmüşük deyə məcbur biz də uzadırıq. Və ə, vurğu məsələsi var. Mən eyni anda uzanıb təzədən bir də vurğulanır, artıq çətindir mənə. Ona görə çox vaxt uzanma varsa, vurğu sonuncu hecadadır. Düzü 9 dənə söz istisna var, amma bu sadəcə istisna sözlərdir. Ona görə ə, uzun tələffüz olansa çox zaman həmişə demir. Çox zaman qəbul et, burğu qəbul etmir. Bu düzdür. Dilimizdə işərən tək, kürk, bərk, dərk kimi sözlərdə q-yə əvəzlənməsi hadisəsinin baş verməməsinin səbəbi bu sözlərin təkhecalı olmasıdır. Bəlli təkhecalı olduğuna görə burda q-yə əvəzlənməsi yoxdur. Bəzi mənbələrdə deyirlər ki, məsəl həm də bu sözlərin milli olması ilə əlaqəli bir şeydir. Xeyr, belə bir şey Düşünək ki, dərk sözü dərk, idrak, fleksiya uğrayan sözdür, yəni heç də milli söz deyil. Ona görə buların bir mənalı olaraq təkicəl olmaq səbəbindən Q-ya əvəzlənməsi baş vermiş. D variantı doğrudur. Ahəc qanunu ən çox kök və şəkilçinin qovşağında gözlənilir. Bəli, biz şəkilçini belə kökün ahənginə görə uyğun olaraq əlavə edirik. Sadəcə bir cür yazılan şəkilçilər var ki, hə, onlar ahəngə tabe deyil, yəni təsadüfən tabe ola bilirlər ancaq iradə olaraq tabi deyillər. Amma 2 və 4 sür yazılanlar bəli e, mütləq ahəngə görə uyğundur və hətta buna görə də biz ahəng qanununa morfonoloji hadisə deyirik. Yəni təkcə fonoloji hadisə deyil, çünki özünü köklə bərabər şəkilçiyə də çatdırır. Və bizim səhfi istədiyinə görə yenə də B variantını götürürük, çünki üsaitindəki istisna nəzərə alaraq. 4. E, r səsinin 2 dəfə işləndiyi sözü seçin. Axar baharlı bu necə olacaq? L l şəkilçi r r kimi tələffüz olunur. Necə olur? Axar baharr. Yəni 3 dənə r olacaq. Barlı yenə l-nin r kimi tələffüz olunduğunu nəzərə alsaq, barrı olacaq. Yəni 2 r olacaq. B qalsın. Rəngsizdə 1 r, radius 1 r, rəssam 1 r. 2 r istədiyinə görə götürürük barrı. Yəni doğru variant B variantı. Hansı cümlələrdə amonyumlu olan söz işlənməmişdi? Ağstı rayonunda pambıqçılıqla məşğul olan fermerlər gələcək bol məhsul üçün zəruri avqotexniki tədbir olan dondurma şumunu başa çatdırıblar. Burada dondurma sözü amonyum deyə nə mənada? Bir dondurulmuş şumun mənasında, ona da dondurma deyirlər. Bir də yeyilən, şirniyat mənasında bir də dondurma var. Ona görə ay get, yəni bir getdi. Məsk yeyinib məsi var, canında əsməsi var. Əsmə sözü onun da omonimliyi var. Çünki əsmə adında bir çöl, bir ikisi var. Bir də əsmə titrəmə mənası var. Ona görə ikidə olmaz. Bir rəstam istəyirəm onun şəklini çəkə, papaqı həsir. Həsir sözündə omonimliyi var. Çünki həsir bir şlyap ola bilər. Başa taxlanmaq üçün. Bir də e, yerə sərilən döşəmə mənasında ola bilər. Amma sizin sağlamlığınıza içmişik, yenə içəcəyik. Burda içməkdir, sağlamlıq siz bu plan heç bir omonimliyi yoxdur. 4 qalsın. Mətbəxə yuxarı ortasındakı böyük qutuda mis qazanlar, həqiqətən qazan sözün omonimliyi var. Bir qazan ismi, bir də qazanmaq feili. Ona görə biz ancaq 4-ü götürürük. Yalnız 4, bu da olur A variantı. Omonim kimi işlənə bilən frazeoloji birləşmənin işləndiyi cümləni seçin. Omonim frazeoloji birləşmələr nə idi? Başa vurmaq, söz vermək, üz vermək. İndi baxaq. Sən bizim əllərin ruhuna bir bax, bizdən inciməmiş bir əziz qonaq. Nişanlı qızların görüşdən qabaq telini saymağa yadıma düşdü. Burada ümumiyyətlə frazeoloji birləşmə yoxdur. Bilirəm qoymuşam iz ürəyində, dözülməz olsa da döz ürəyində. Burada ürəkdə iz qoymaq məcazi mənalı ifadədir, yəni frazeoloji birləşmə deyil. Söz verdim, söz aldı dəfinə verər. Hə, burada söz vermək omonim frazeoloji birləşmədir. Çünki bir bar kiməsə söz verisə bu işi eləməyəcəm. Bir də deyirəm ki, gələn qonağa söz verildi danışmaq üçün. Ona görə C variantı elə mənə lazım olan variantdır. D və E-yə baxaq. Mənə kömək elə, umudum unudum səni. Mən də rahatlaşım, sən də rahatlaş. Burada ümumiyyətlə frazeoloji bir şey yoxdur. Gözüm su içməyər heç xora amandan. Hə. Gözün su içməməyə frazeoloji birləşmədir, amma omonimliyi yoxdur. Ona görə dəqiq variant olacaq C variantı. 7. Aşağıdakı cümlələrdən birində şəkər sözünün sinonimi işlənmişdir. Şairim, səyr elə ətrafı, təbiət nə gözəl, bax mənim hüsnümə, inşad elə bir dadlı qəzəl. Burada dadlı sözü e, təxminən şəkər sözünün sinonimi görünə bilər, amma xeyr, çünki dadlı sifətdir, şəkər ismdir. Sinonimlər həmişə eyni tək hissəsinə aid olmalıdır. Be, şirin bir xatirə tək qalacaqdır dünyada, sevərək yaşayanlar, sevilərək ölənlər. Burada da şirin zahirən şəkərsinə oyin kimi görünə bilər, amma şirin sifətdir. Olduğunda kitablar, körpə qəlbində qəmlər, qiymət dəftərcəsində xoşa gələn rəqəmlər. Burada yoxdur. Xalq ba ə, batıbdır noğulla, şəkərə gəndə, bizim evdə axda zoğal da yoxdur. Bu da qədd sözünü rahat şəkildə şəkər sözü ilə sinonim kimi götürə bilərik. Çünki şəkər də deməli isimdir, qədd də isimdir və hər biri eyni mənanı təşkil eləyir. Ona görə doğru variant elə olacaq D variantı. 8. Hadisələr sürətlə bir-birini təqib edir. Məhkəmə məmurlarının seyrilmiş təqib edilən ailələrin hərəsi bir yana qaçmışdı. Nəçin müxtəlif söz alınmadı? Deməli burada hadisə alınmadı. Ərəb mənşəli sözdür. Sürət o da alınmadı. Bir-birini xeyr təqib edir. Təqib alınmadı. Tə ilə başlayan sözlər əksərən alınmadı. Məhkəmə m ilə, m ilə, mü ilə başlayan sözlər alınmadı. Çünki mə ön şəkilçisidir ərəbcə, elə mü də. M də. Məni atdıq h, ç, m. Nə yarada bilərəm hökm sözü. Yəni hökm, məhkəmə, hakim bunlar hər biri eyni köklü sözlərdir. Çünki fleksiyə uğrayıb Ona görə məhkəmədə alınmadı, məmurda alınmadı, seyrəlmək bizimdir, təqib heç təqibi bayaq saydıq, çünki müxtəlif söz olmalıdı, ailə alınmadı, hərəsi olmaz, bir yana qaçıb dağılmışdı, bunlar da milli sözlərdir. Deməli, hadisə 1, sürət 2, təqib 3, məhkəmə 4, məmur 5, ailə 6. Bu da olur D variantı cümlələrdən cümlələrin birində mənaları bir-biri ilə antonimli təşkil edən omonim işlənmişdir. Omonim olsun, amma məna baxımından bir-birinin əksi olsun. Alma bu dünyanın işlərinin vəcə üzünə güləcək qədər darıxma. Bir üzü gündüzdür, bir üzü gecə, zülmətdən sonra var səhər darıxma. Deməli, üzmək sözünün omonimliyi var, bir insanın üzü, bir də üzmək feili. Amma bunlar məna baxımından bir-birinin antonimi deyil. Xoş günümü, xoş çağımı yazmısan, qüssəmi yaz, kədərimi yaz, qələm. E, burada yazmaq omonimdir, amma yazmaq bir fəsil mənası var, bir də fel var və bunlar bir-birinin antonimi deyil. Yaman darıxmışam sənin üçün yaman, mən əsir düşmüşəm öz istəyimə. Nifrəti gizlətmək asandır, asan. Sev, e, sevgini gizlətmək mahalmış demə. Deməli burada yaman sözünü götürə bilərik. Çünki yaman omonim sözdür, amma məna baxımından bir-birinin antonimi. Məsələn, deyirəm ki Yaman qızdır. Bir onun yaman, ə, yəni əsəbi mənasında düşünə bilərəm, bir də yaxşı mənalı yaman qızdı, qoçaq qızdı, oxuyan qızdı bu mənalı da düşünə bilərəm. Fikir verin, biri mənfi mənalı ifadədir, biri müsbətdir. Yəni homonimdirlər, amma məna baxımından bir-birinin əksidir. Yəni antonimli təşkil eləyir. Ona görə olacaq C şey variantı. Hətta elmi qrammatikada belə bir şey var, amma o ə, omonim frazeoloji birləşmələrin içindədir ki, məna baxımından bir-birinin antonimi. Məsələn deyirəm ki, can vermək. Bir var, e, filancaq can verdi, öldü. Bir də deyirəm ki, su bitkilərə can verdi, yəni bitkilər dirildi. Fikir verin, ölmək, dirilmək. Eyni omonim frazeoloji birləşmə, amma məna baxımından bir-birinin əksi. Linqoqramatika da buna inantisemiya deyirlər. Burda isə sözdü, sözün üstündə eyni iş gedir, yəni söz özü omonimdir, amma məna baxımından antonimdir. Ona görə doğru variant C variantı. D-də ümumiyyətlə çoxmənalı, çoxmənalı işlənib başdır. Yəni burada omonim yoxdur. E-də əqrəb düzdür. Omonimdir, e, amma ki, e, yəni onun bir-birinə antonimlik mənası yoxdur. Çünki bir var heyvan kimi əqrəb, bir də var saatın əqrəbi. Deməli doğru variant oldu C variantı. 10. Hansı sözün izahı səhv verilmişdi? tavar, qoyun, keçi, xırda boynuzlu heyvan, düzdür. Eyham diksinmə, iyirmə, xeyr. Eyham yəni bir şeyə eyham vurdu. işarə etdi, işarə mənasındadır. Ona görə B səhvdir. Mesinat himayədarlığı ilə yardım edən, bəli, yəni yardım edir. Məsələn, milyonçular mesinatlıq ediblər, yardım edib tələbələri xarici də oxumaq üçün göndərirlər, onlara himayədarlığı eləyirlər. Müşk qara rəngli ətirli maddə, düzdür naqal çox tanışan, o da düzdür. Deməli, səhfi istədinə görə e ham sözünü götürürük, çünki onun e, mənasını səhv vermişlər. Səhv variantı seçin. Düzgün və düzəlmək sözlərinin müqayisəsi. Düzgünə baxıram. Tərkibində 4 variantlı şəkilçi var. Bəli, gün, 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 gün. Düzdür. Başlanğıc formadadır? Bəli, çünki düz sözün kökü gün, gün də leksik şəkilçi, qrammatik şəkilçi yoxdur. Düzdür? E, Sonra kökü sifətdir. E, Xeyr, kökü sifət deyil. Çünki günün şəkilçisi felə qoşulan bir şəkilçidir. Düz gün, süz gün, öl gün, fikrin verin, süzmək, ölmək hər biri feldir. Deməli, düz gərək fel olsun ki, mən ona bu şəkilçini qoşa bilim. Çünki düz sözü amonimliyi olan bir sözdür. Sifət də ola bilər, fel də ola bilər bunu şəkilçinin vasitəsilə rahat ayırd eləmək olar. Bu şəkilcədən başa düşürəm ki, bu şəkilçi feillərə qoşulan şəkilçidir. Deməli, burada düz fel imiş. Və kökü sifətdir, fikri beş səfdir. Ortaya baxırıq, feildən düzəlib. Hər ikisinə e, baxıram. Birincisi, bəli, düz feildən düzəlib. İkinciyə baxıram. Düzəlmək. Sözün kökü düzdür. Al-el şəkilçisinin köməyi ilə mən bilə bilərəm bu düz sifətdir, yoxsa feildir. Baxıram, al-el şəkilçisini nəyə qoşa bilərəm? Çox almaq, sağalmaq. Fikir verin, heç biri fel deyil. Çox saydır, deməli adlara qoşulan bir şəkilçidir al-əl. Əgər adlara qoşulan şəkilçisidirsə, burada düz gərək sifət olsun ki, mən ona bu şəkilçini qoşa bilim. Yəni düz sözü sifətdir, al-əl isə sifətdən düzələn fel yarandı, yəni düzəlmək feili. Deməli, feildən düzəlib fikrin ortaya yazmaq artıq səhp oldu, çünki birinci feildən düzəlib, ikinci sifətdən düzəlib. Bir də səftdi, beş də səftdi. 4-ə baxaq. Fəildir, düzdür. Çünki birinci düzgün sifət idi ümumi olaraq, amma belə düzəlmək fəildi, o da yerindədir. Bizdən səfrlər istədiyinə görə götürürəm. Kökü sifətdir 5, bir də fəildən düzəlib 1. 1 və 5. Olur C variantı. Eyni köklü sözlər cərgəsini göstərim. Baxaq. Tutulmaq, tuşmaq, tutlu Eyni köklü sözlər deyilsə, kökü həcmən eyni etiqsəsinə aid olmalıdır. Tutulmaq sözündə tutmaq feili, tutuşmaq, yenə tutmaq feili, amma tutlu, tut ismindən söhbət gedir. Artıq ıı, olmadı. Yəni ikisi feil biri kök olaraq, isim olmağı alınmadı. A variantı getdi. B variantı düzəlmək, düzlük, düzlənmək. Burada düzəlmək yazılıb, fikir vermin, orada arfoqrafik səhv gedib. Yəni ü-nün yerinə əslində ədir sistemdə o düzəlib, sadəcə burada qalıb belə. Deməli, düzəlmək, düzlük, düzlənmək. İndi düzün kökünə bir-bir baxmalıyıq, hamısı ya fel olsun, ya hamısı sifət olsun. Düzəlmək sözündə al-əl şəkilçisidir, adlara qoşulan bir şəkilçi olduğuna görə, deməli, burada düz e, sifət imiş. Düzlük sözündə -lik şəkilçisidir. E, adlara qoşulub isim yaradan bir şəkilçi olduğuna görə, çünki -lik felə qoşulan bir şəkilçi deyil düzlük, mənlik, e, yaxşılıq, yamanlıq, fikir verin, e, yaxınlıq hər biri adlara qoşulur. Deməli, burada da düzgərək sifət olsun ki, mən ona adlara qoşulan şəkilçisi qoşa bilim. Düzlənmək lanlən şəkilçisidir, çünki düzləmək deyilən sözü yoxdur. Lanlən şəkilçisi də adlara qoşulur. Məsələn, ruhlanmaq, fikir verin, ruh isminə qoşuldu. Deməli, burada hər birində sözün kökü düz sifətidir və hər birinin tərkibində bir nədə olsa leksik şəkilçi var. Deməli B variantdakı cərgədəki sözlər elə eyni köklü sözlərdir. Digərlərinə baxaq. Yarı, yarılmaq, yarılmaq. Burada yarı sözünün ıı, artıq sadə sözdür, yəni para mənasındadır. Digərində yarılmaq düz gəlir, amma yarılmaq ümumiyyətlə yarmaq felinə gedib çıxır. Ona görə olmaz. D variantı güləş, güllük, gülgün. Güləş sadə sözdür keildi. E variantı, qarışmaq, qarımaq, qaralamaq, üçü də tam bir-birinə aidiyyət olmayan sözlərdir. Qarışma ayrı, qarımaq ayrı, qara isə ümumiyyətlə ayrı. Ona görə dəqiq variant olur burada B variantı. 13. Hansı cümlədə bir variantlı yazılan şəkilsi işlənməmişdi? Xalam gil, elə ada gil var. Sonra B-də nə var? Məşhur filmdə deyilir ki, deyilirdi ki, gəlin evin süpürgəsidir. Hə süpürgə gəy şəkilçisidir. Bir variantlıdır, burada da var. Elə də böyük olmayan qumsallıq, balaca qızın gözündə hə qumsal sal qeyri məhsuldardı və bircür yazılan şəkilçisidir. Atası kiçik yaşlarından dülgərliklə məşğul olmuşdu. Burada bircür yazılan bir şəkilçisi yoxdur. Dülgər sizə zahirən görünə bilər, amma dülgər sözü sadə sözdür. Yəni ordakı gər şəkilçi deyil. E, düz də -hi hiləcər sözü olsaydı, məsələn, bəli, orada gər şəkilçisidir, amma dülgərdir. Hə bu artıq e, sadə sözdür. E, Çilingər də onun kimi. Sonra ona görə D variantı qalsın hələlik vətəndaş. Hə daş şəkilçisi bircür yazılan birləşicilidir. Deməli götürürük işlənməmişdir istədiyinə görə elə D variantı. Çünki burada bircür yazılan bir şəkilçisi yoxdur. 14. Uyğunluğu müəyyən edin sifətdən düzələn feildir, feildən düzələn feildir, isimdən düzələn feildir. Gəlin bunu yazaq. Deməli, bir-bir baxaq. Iı, yaralamaq. Ümumiyyətlə sözün hansı nitq hissəsindən yarandığını bilmək istəyirsinizsə, sözü tərkibinə görə təhlil eləyin, sonra axırıncı leksik şəkilçinin üstündən xətt çəkin, ora qədər olan hissəyə sual verin. Hansı itki səsdirsə, deməli onun itki səsindən yaranıb söz. Yaralamaq sözün kökü yarmaqdır. Əlimdə yarıram ki, ordan yarəmələ gəlir. Deməli, yarmaqdan oldu yara ismi, yaradan isə yarala feil yarandı. Maqsa qrammatik şəkilçidir. İndi bu söz nədən yaranıb? Axırıncı lektikim nədir? Lat. La-nı tutdum. La-ya qədər olan hissə nədir? Yara ismi. Deməli nədir? Yara ismindən bura qədər isimdir. Bəs ümumi nədir bu? Yaralamaq feildir. Deməli, isimdən feil düzəlib. 3dür. Ona görə 3-ün yanına qoyacağıq A. Sonra götürürük indi e, düzülmək sözü. Baxaq. Düz sözün kökü leksik, məkməkdə qrammatik. Baxıram. Bu il, -il şəkilçisi feilə qoşulan bir şəkilçidir. Baxılmaq, görülmək. Deməli düz nədir? Feildir. Düzdürmü? Feildir və düzülmək özü nədir? O da feildir. Deməli bu feildən feil düzəlib. Ona görə 2-nin yanına qoyacağam B. Sonra gələcək sıxlaşmaq. Sıx sözü də biraz düz sözü kimi problemli sözdür, çünki həm feil ola bilər, həm e, sifət ola bilər. Baxaq. Deməli, sıxlaşmaq. Sıx sözünün indi birləş nitq hissəsi kimi nədir? Laşla şəkilçinin köməyi ilə. Çünki sıxlaşmaq sözü yoxdur, burada laş bütöv götürüləcək. İndi görək bu laş nədir? E, Yaxınlaş, e, doğmaş, fikir verin, adlara qoşuldu. Deməli, burada sıx sifətdir ki, mən ona laş qoşa bilmişəm. Bəs sıxlaş ümumi nədir? Ümumi feildir. Deməli, sifətdən düzəlmiş feildir. Bu da olur 1. Bir. Yəni birin yanına oldu sev, sonra feildən feilənə qoyduq, düzülmək, ikinin yanına b, üçün də yanına a qoyduq. Bu da olur deməli. Necə idi? Bu 14. Bu da olur b variantı. 15. Altından xətt çəkilmiş sözlərdən hansı isim olmaqla təyin rolunda çıxış edir? Hə, əgər isim olsun, amma eyni vaxtda təyin olmağından söhbət gedirsə, deməli bu isimləşmiş sifət olmalıdır. Baxaq, bizim kitablarımız, bizim əvəzlikdir, bizim sinif, bizim əvəzlik, sizin üçün kitab, sizin əvəzlik, mənim problemim olacaq deyə və yədir. De. Dəmir qapı Burda qapının altından xətt çəkibdir. Qapı onsuz da isimdir və nitq hissəsi kimi də burada mübtəda addır. Nə qapı, necə qapı, dəmiri qapı. Gəl, qaldı elimizdə E variantı. Gümüş üzük. Nə üzük, necə üzük, gümüş üzük. Təyindir, amma gümüş nitq hissəsi baxımından isimdir. Yəni gümüşdən üzük. Və ya xod gümüşü çıxardaq kənarda baxaq, nə gümüş. Ona görə olacaq E variantı. Yəni burada isim sifətləşib və cümlə üzvü kimi təyin olunub. Mənsubiyyət şəkilçisi artırdıqda hans sözün ikinci saiti düşmür? Oğul, sinif, əyin, şərik, cin. Burada ə, hər birində düşmə var, çünki hər biri milli sözlərimizdə. Amma şərik sözü istisna olacaq. Çünki ə, ümumiyyətlə zahirən bu sözlərə oxşayan 5 söz var ki, amma bu qaydiyə aidiyyəti yoxdur. Bu taxıl Nağıl, şərik, üfüq və müdir sözlərindəki zahirən oxşuyur, çünki fikir versəsaz hər birinin ikinci heçasında qapalı sait var. Amma bu qaydaya aidiyyəti yoxdur. Sadəcə oxşuyur bu sözlərə. Yəni heç bir halda bunlarda sait itirilməsi müşahidə olunmur. Ona görə həmin sözlərdən biri də şərikdir. Yəni şərik sözün bu qaydaya aidiyyəti yoxdur. Heç bir halda da düşməyəcək. Doğru variant D variantı. Nümunədə işlənmiş sözlərdən necəsi adlıq halında olan isimdir? Niş ayırdınız dırnağı ətdən, e, ürəyi bədəndən, canı cəsəddən. Axı kim bu haqqı vermişdi sizə? Sizi kim çağırmış vətənimizə? İsim istəyir. Dırnağı ətdən, dırnağı təsirli hal, ətdən çıxışlıq. Ürəyi, bəd, ürəyi e, təsirli hal, bədəndən çıxışlıq. Canı, təsirli hal, cəsəddən çıxışlıq. Kim bu haqqı vermişdir siz əvəzlik? Sizi kim çağırmış vətənimizə bətə? də yönlü qal. Bu ümumi addıq halda olan isim yoxdur. Ona görə yoxdur E variantı. Aha, mətn gəlir, oxuyaq mətni. Uşaqlar moruqla dolu belirləri yerə qoyub sevinçcə pillələri yenidən aşağı düşdülər. İradənin anası da onların dalınca düşürdü. Üzü də tez-tez dəyirdi. Ay uşaqlar, yavaş-yavaş düşün, tələsməyin. Uşaqlar pilləkənləri düşüb dayandılar. Artıq hava qaralmağa başlayırdı. Gördü bir dənə də olsa qayıq yox idi. Ayıqların hamısı sahilə yana almışdı. Gör elə sakit idi ki, sanki yuxuya dalmışdı. İlkin qarşıdakı meşəliyi göstərib dedi: "İradə, bax, murğu ordan yığımışıq." Lalə tez dilləndi: "Orda çoxlu çiyələk də var." Anası gölün suyundan bir ovuz götürüb İradəyə göstərdi: "Bir bax, gör necə də durudur. Göl lap yaşıl aynaya oxşuyur." İlkin: "İradə, gölün necə əmlələ gəlməsini bilirsənmi?" deyə soruşdu. İradə çox bilmiş adamlar kimi dilləndi. Vaxtilə burdan çay axırmış. Bir gün zəlzələ olub dağlar uçub həmin çayın hər tərəfini kəsib. Sonra da göy göləmə gəlib. İlkin onun sözünə əlavə etdi. Həmin çay ilə axsu çayı idi. Axşam düşürdü. Onlar bir az da üşüdü. Onlar biraz üşüdülər də. Tələsik pilləkənləri çıxmağa başladılar. Həyətə çatanda artıq hava qaralmışdı. Deməli, deyir mətnində hansı suala cavab yoxdur? Gülün suyun duruluğu ə duruluğuna görə nəyə bənzədilir? Burada var idi. Deməli, yaşıl ayına oxşuyur. Belə bir cavab var. Mətində hansı göldən söhbət gedir? Mətində göy göldən söhbət gedir. Sonra, İradə bildiklərini hansı kitaptan oxumuşdu? Bu qalsın, çünki onun hansı kitaptan oxuduğu ilə bağlı bir şey yoxdur. Sadəcə deyir ki, İradə çox bilmiş kimi dilləndi, məlumatı verir, amma bunu hardan oxuduğu ilə bağlı və ya hardan bildiyi ilə bağlı bir şey demir. Ona görə C variantındakı suala cavab yoxdur. Getdikləri məkanda vaxt ilə hansı təbii fəlakət olmuşdu? Zəlzələ olmuşdu. Uşaqlar hansı meyvədən yığırdılar? Uşaqlar moruq yığırdılar. Buna görə doğru variant olacaq C variantı, çünki C variantındacı suala cavab yoxdur. 19. Verilmiş sözlərdən hansının fərqləndirilmiş sözlərdən heç biri ilə mətn daxilində əvəz etmək olmaz? Baxaq bir-birinə fərqləndirilmiş sözlərə. Dalınca variantda arxasıyca var. Sakit, səssiz var. Əmələ gəlməsi, yaranmaq var. Başqa nə qaldı? Çoxlu, xeyli var. Nəyin adını çəkməliyik? Xeyli, yaranma, arxası siz gəmi. Gəmi sözünə əvəz eləyəcək bir söz yox uydu. Ona görə doğru variant D variantı. Yəni sinonimi yox uydu belə deyək. 20. Amfora sözünün leksi təhlili ilə bağlı doğru olmayan fikri seçin. Doğru olmayan fikir. Deməli, milli söz deyil. Bəli. E, alınma sözdür. Ümumişlək sözü xeyranvur arxaizmdir. Elə B səhvdir. Digərinə baxaq. Antonimi yoxdur, doğrudur. Çoxmənalılıq yaratmır, doğrudur. Yağ və şərab saxlamaq üçün iki şaquli qulplu yumurta formalı qabdır. Bəli, köhnədən istifadə olunmuş bir qabdır. O da doğrudur. Doğru olmayan istədinə görə ümumişlək sözsü bu artıq səhvdir. Çünki ümumişlək söz deyil. Ümiyyətlə dialektlərdir. Arxai simlərdir, terminlərdir. Bunlar ümmi şlə sözlər zərgəsinə getmir. Məhdud dairədə istifadə olunan sözlər zərgəsinə aiddir. Ona görə burda da doğru variant olacaq B variantı. Bu qədər. Diqqətinizə görə təşəkkür edirəm. Yenə də nəsə sual yaransa, rəy bölməsində qeyd edirsiniz, cavab verəcəm.